Real televiziyasının Rusiya bürosu efirdədir. Hazırda Rusiya Federasiyasının prezidenti Vladimir Putinin federal məclisə müraciəti başladı və qeyd edim ki, bu cür müraciətdə dövlət başçısı ənənəvi olaraq ölkədəki vəziyyətin qiymətləndirilməsi və gələcək üçün əsas vəzifələrə baxışını açıqlayır və nəzərinizə çatdırmaq istərdim ki, mərasimə ənənəvi olaraq minə yaxın qonaq dəvət olunur. Bunlar Dövlət Dumasının deputatları və senatorlar, hökumət üzvləri və Prezident Administrasiyasının nümayəndələri, Baş Prokurorluğun, Konstitusiya və Ali Məhkəmənin rəhbərləri, bölgə rəhbərləri, Mərkəzi Seçki Komissiyasının sədri və həmçinin dini liderlər də bu tədbirdə iştirak edir. Və qeyd edim ki, bu il Kreml rəsmi olaraq qonaqların sayını açıqlamadı, amma keçən il Federal Məclisə müraciətdə 1300-ə yaxın qonaq iştirak etmişdi. Epidemioloji durumla əlaqədar olaraq bu ilki müraciətdə jurnalistlərin sayında da azalma müşahidə olunub. Belə ki, keçən il tədbirə akreditasiyadan 9 jurnalist keçmişdirsə, bu il 435 jurnalist Federal Məclisə müraciətdə iştirak edir və nəzərinizə çatdırım ki, epidemioloji durumla əlaqədar olaraq tədbirdə iştirak etmək istəyən hər bir jurnalist 5 gün ərzində COVID-19-a qarşı 3 test verməli və əlbəttə ki, testlərin cavabı mənfi olmalı idi. Və qeyd edim ki, ənənəvi olaraq Kreml Federal Məclisə müraciətin mətnini, mövzuları açıqlamır, amma Kremlin sözçüsü Dmitri Peskov qeyd etdi ki, bu ilki müraciətdə əsasən pandemiya ilə əlaqədar mövzulara toxunulacaq, həmçinin böhrandan çıxış və sistematik dəstək mövzuları gündəmə gətiriləcək. Vladimir Putin özü də dünən keçirdiyi İclasda, Federal Məclisə hazırlıq iclasında bildirdi ki, bugünkü mövzulardan, əsas mövzulardan biri sosial sahələr və infrastrukturun inkişafı layihələri də olacaq. Və nəzərinizə çatdırmaq istərdim ki, bu cür çağırışlarda həm daxili siyasət, həm də xarici siyasət gündəmə gətirilir və bəzi məsələlərə, həm regional, həm də beynəlxalq məsələlərə Rusiya Federasiyasının mövqeyi ortaya qoyulur. Bu sahədə olan məlumatlarımız bu qədər və yaxın vaxtlarda Rusiya Federasiyasının prezidenti Vladimir Putin Federal Məclisə müraciəti ilə bağlı sizlərə daha ətraflı məlumat verəcəyik. Bu səbəbdən realda qalın, kanal izləməkdə davam edin.